8 yaşı yeni tamam olmuş gənc bir araya toplaşıb. Onları bir araya toplayan Gənclər və İdman Nazirliyi, eləcə də Mərkəzi Seçki Komissiyasıdır. Səbəb isə onları ilk dəfə səs vermədə aktiv iştirak etməyə dəvətdir. Bu gənclər aprel ayının 11-də ilk dəfə səs vermə hüquqlarından istifadə edəcəklər. Buna görə də onları təbrik edən Azərbaycan Prezidentinin İctimai-Siyasi Məsələlər üzrə Köməkçisi, Prezident Administrasiyasının İctimai-Siyasi Şöbəsinin müdiri Əli Həsənov bildirdi ki, 18 yaşını tamamlayıb seçkidə iştirak etmək hüququ qazanmaq sizə vətəndaşlıq məsuliyyəti verir. Bugündən siz Azərbaycanın bərabər hüquqlu və tam hüquqlu vətəndaşı kimi öz gələcəyinizə səs vermək hüququnu qazanırsınız. Kimi seçmək, niyə seçmək, öz ürəyinizin səsinə müvafiq olaraq bu seçkidə münasibət bildirəsiniz. Əgər indiyə qədər siz yalnız valideynlərinizin seçiminin nəticəsi olaraq bu Azərbaycan cəmiyyətində yaşayırdınız və seçilən prezidentə və yaxud da ki, seçilən digər millət vəkilinə yalnız valideynlərinizin seçimi kimi qiymət verirdinizsə, bu gündən başlayaraq, yəni 11 apreldən başlayaraq, siz artıq öz seçiminizin nəticəsi ilə yaşayasınız. Gəncləri Azərbaycanın ən fəal, ən çevik ordusu adlandıran Gənclər və İdman Naziri Azad Rəhimov onları seçkilərdə iştirak etməklə öz vətəndaşlıq borcunu yerinə yetirməyə çağırdı. Bizim gənclərimiz bu günləri dünyada müxtəlif təşkilatlarda təmsil olunurlar. Və sözsüz ki, onların ən vacibi, onların vətəndaşlıq borcu ilk dəfə Azərbaycanın prezidentinin seçkilərində iştirakı və səs verməyi bu, həqiqətən də bizim üçün çox vacib və çox önəmli bir istiqamətdir. Gənclərin yaxşını pisdən ayırmağı bacarmalı olduğunu deyən millət vəkili, Milli Məclisin Gənclər və İdman Komitəsinin sədri Fuad Muradov, Azərbaycanın müstəqilliyinin davamlı olmasında gənclərin rolunun böyük olduğunu bildirdi. Bizim Azərbaycan gənclərimiz müxtəlif tribunalarda Azərbaycanı təmsil edirlər. Bizim idmançılarımız bayraqlarımızı müxtəlif möhtəvə tədbirlərdə qaldırırlar. Və bu günləri Azərbaycan müstəqil bir dövlət kimi gündəmdədir. Çıxışlardan sonra ilk dəfə səs vermədə iştirak edəcək gənclər üçün maarifləndirici video şərh nümayiş olundu. Tədbir əyləncəli proqramla davam etdi. Müsalihə Məmmədqızı, Arif Zeynalov, Real.